Bakıda İslam Sivilizasiyası Qafqazda 2-ci Beynəlxalq Simpoziumu başlayıb. Konfransda Azərbaycançılıq ideologiyasının formalaşması prosesində İslam dininin rolundan danışılıb. Qafqazda İslamın yayılması və inkişaf etməsi bölgə xalqlarının tarixinin böyük bir hissəsidir. Qafqaz xalqlarının demək olar ki, əksəriyyəti İslam dininə ibadət edir. Bu fikirləri Bakıda keçirilən İslam Sivilizasiyası Qafqazda adlı 2-ci Beynəlxalq Simpoziumda Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı səsləndirdi. İlahiyyət İnstitutunun rektoru Ceyhun Məmmədov və digərləri İslam Sivilizasiyasının inkişafında Qafqazlı, xüsusən də Azərbaycanlı alimlərin özünə məxsus yerini vurğulayaraq məşhur İslam elm adamları haqqında bəhs etdi. Bugünkü tədbirimizdə 15 ölkədən 50-yə yaxın bizim qonağımız iştirak edir. Burada Azərbaycan tolerantlığı, Azərbaycan multikulturalizmi, Ulu Öndər Heydər Əliyevin Azərbaycanda din siyasəti, Cənab Prezidentin bu siyasəti uğurla davam etdirməsi, eyni zamanda Heydər Əliyev fondunun bu istiqamətdə gördüyü işlər barədə geniş müzakirələr aparılacaq. Bu toplantıda tabii Kafkaslardaki Azerbaycan ve Kafkaslardaki İslam tarihi, sanatı, kültürü, edebiyatı ve medeniyeti bir bütün olarak ele alınacak, incelenecek ve bu tebliğler daha sonra bütün bilim dünyasına sunulacak. Çıxışlarda Azərbaycanda nümunəvi dövlət-din münasibətlərinin mövcud olduğu vurğulandı. 12 paneldən ibarət simpozium çərçivəsində qonaqlar ölkəmizin tarixi yerləri ilə də tanış olacaqlar. Əntiqə Fərəcova, Qəhrəman Məmmədov, Xəbərlər.